Salamlar əziz izləyicilər, çoxdandır ki bizi YouTube üzərindən videolarımızı görmürsünüz. Əlbəttə ki, bilirəm ki, çoxunuz yazırsınız ki, haradasınız, harada qaldınız, niyə videolarımızı bölüşmürsünüz? Əlbəttə ki, bunun müəyyən bir səbəbləri var idi və bu səbəblərdən də biri alət məsələsi idi. Bu günləri həmin o alət məsələsinə cavab tapacağıq, həll yolu tapacağıq. Çox həyəcanlıyam, həddən artıq çox həyəcanlıyam, çünki ən sevimli alətlərimizlə gedirik qovuşmağa. Hətta elə-belə brend deyil, Ryobi brendinə məxsus alətlər seçəcəyik. Bu alətlər harada yerləşir? Pro Tools mağazasında. Pro Tools-u çoxunuz tanımırsınız. Hətta mən özüm də belə bir müddət sonra tanımışam ki, belə bir yer var. O ünvana daxil oldum və indi sizinlə də bərabər gedəcəyik həmin ünvana, alətlərimizi seçməyə və mağazada ümumi sizə məlumatlar verəcəyik. Odur ki, hazır olun, möhtəşəm görüntüləri baxın sizinlə bölüşəcəyik. Odur ki, getdik. Çox həyəcanlıdır, artıq ünvana gəlib çatmışıq. Burada möhtəşəm alətlər var. İndi sizinlə bərabər keçəcəyik içəri və içəridə nələr baş verir, ümumiyyətlə içəridə nə cür alətlər var, şok olacaqsınız. Odur ki, başladıq. Və gördüyünüz kimi möhtəşəm ünvandayıq. Bu ünvanda bizi Əli bəy qarşılayır. Salamlaşaq, necəsiz, xoş gördük. Bu obyektin, Pro Tools-un satış meneceridir. Və bütün həm məhsullar haqqında və ümumiyyətlə buradan nələr alacaq, nəyəcəyik, bunların hər biri haqqında məlumatı məhz Əli bəy verəcək bizə. Geçirik ilk növbədə məhsullarımızı seçmədən, geçirik ümumi mağazanı gəzməyə, çünki burası doğrudan da çox möhtəşəmdir. Bunu görməyənlər əminəm ki, bilmirlər ki, nə var, nə yox burada. Odur ki, sizə göstərəcəyik. İzləyin və bu ünvana mütləq gəlin. Alsaz da, almasaz da bu alətləri sadəcə izləmək lazımdır. Hələ burası birinci mərtəbədir və mənfi bir var ki, ən böyük möhtəşəmlik orada gözləyir bizi. Deməli, bizim bu mağazada gördüyümüz kimi fərqli-fərqli alətlər var və belə başa düşürəm ki, burada nəinki inşaat alətləri, həmçinin burada bağ və bağça üçün də alətlər var. Düz bildimmi? Yəni, mən bəli, gördüyüm bəli, qədər... Bəli, əsasən Ryobi firması da var. Bizdə çünki iki dən firma var. Aha. Yəni, yuxarı mərtəbədə yerləşir Ryobi. Bəli. Onların sləngi dedik ki, do it yourself, yəni ki, həvəskarlar üçün də əsasən. Bəli. Kimin evdə və ya bağında master skoyu var, yəni özləri çalıb istifadə edə bilərlər və onların universallığı odur ki, bir batareya ilə 150 dənə alətdən çox istifadə edilmək mümkündür. 150 ədəd alət, yəni bir batareya ilə 150 aləti işlətmək bu möhtəşəmdir. Məsələn, şurpavörtdür, bunun batareyası həm şurpavörtün özünə gedir, həm də ki, qazon biçənə gedir, həm trimerə hətta gedir. Yəni, multifunksional deməkdir. Bu superdir. Bu çox superdir. Çünki Azərbaycanda bu günləri həddən artıq çox öz qarajında və yaxud da öz bağında fərqli işlər həyata keçirən insanlar var. Mənim əgər bu cür nə səliqəli alətlərlə bunları həyata keçirtmək, bu çox gözəl olar. Həmçinin də sizə çox möhtəşəm bir zövq verəcək. İndi isə gəlin keçək görək bizim burada hansı alətlərimiz var, nələr var, nələr yoxdur. Əli bəy, bunlar dediyiniz kimi qazon biçənlərdir. Qazon biçənlərdir, iki növləri var. Hal-hazırda düzdür benzin olanları qutarıb və Marta gəlcə mövsümünün uzun. Burada 3 dənə model bateriyalıdır. Və bir dənə də elektrikdir. Elektrik də var, amma əsasən benzinlə istifadə olunur bizdə çox tələblidir. Çox tələblidir. Ondan da olur, məsələn, bu stəkləri götürək. Burada əsasən 3 sıra yalnız bateriyayla istifadə olunanlardır. Burada var bateriyalı komplektlər və bateriyası. Başa düşürəm ki, biz də qarajda bir batareyka ilə bir neçə dənə buradan alət götürəcəyik, hansı ki bu günlər. Onların hər birini bir batareyka növü ilə işlədə biləcəyik. Düz başa düşdüm. İndi isə burada sizə alətləri müəyyən qədər göstərəcəyik videoda. Bir musiqi səsi altında mağazamızı tam izləyəcəksiniz. Biz isə keçirik mənfi bir mərtəbəsinə, hansı ki ən gözəl və ən möhtəşəm alətlər məhz sizi, baxın, o mənfi bir mərtəbəsində gözləyir. Odur ki, getdik.
kamera arxasında olan Ayxan artıq əlimizdən bezib. 4-cü səfərdir bu kadrı çəkir. Həqiqətən də emosiyalarımız çox qarışıqdır. Bura çox gözəl bir məkandır. Əsasən də mənfi bir mərtəbəsi. Gələrkən bu mağazaya daxil olarkən birinci mərtəbədə görəcəksiniz fərqli alətlər, maraqlı dizaynda və belə deyim də öz texniki tərəfləri ilə də fərqlənən alətlərlə rastlaşacaqsınız. Amma bu mərtəbə bura ayrı bir zonadır. Hansı ki bura bir belə deyim də sərgi zonasına oxşuyur. Miloki brendinin bir sərgi zonası elə bil ki. Görək Əli bəy bizə bu mərtəbə haqqında nə fikirlər bildirir? Miloki brendi Amerikada ən məşhur brendlərdən biridir. Və nəzəri tutub sənaye işləri üçün. Gözəl. Amma ona baxmayaraq, yenə də kimisə hobbisi varsa, Miloki da aksesuarlar var. Xırda-xırda aksesuarlardır. Onlar da istifadə edə bilərlər. Ona görə nəzər tutub ki, gün ərzində hər gün istifadə olunması. Yəni dayanmadan saatlarla hətta. Yəni dözür, yüksək dözür. İş rejiminə dözür. Bəli, üstəlik 2 illik qaranti verir öz tərəfimizdə. Yəni Milokin öz qarantiyası var, bizim öz qarantiyamız var. Bu möhtəşəmdir. Bu möhtəşəmdir ona görə ki, siz gedirsiniz Vasimoyun bazarı kimi bir məkanlardan gedirsiniz, alətlər alırsınız. Orada yalandan bir 5-10 günlük sizə bir zəmanət verirlər ki, güya ki, nəsə başına bir iş gələrsə gətirib qaytararsan. Bura elə deyil. Bura rəsmi qaydada, necə ki, telefonu gedib mağazadan alırsınız, eyni qaydadır. Bura da həmən səviyyədə, həmən leveldə olan bir mağazadır ki, rəsmi formada sizə zəmanət talonu verəcək. Düzdürmü? Belə başa düşdüm. Məhz biz elə bu üzdən bu mağazaya yaxınlaşdıq ki, alətlərimiz həm zəmanətli olsun və həmçinin də keyfiyyətli məhsullar istifadə eləyək deyə bu ünvana yaxınlaşdıq. Möhtəşəm alətlər götürüb çıxacaq, əldə eləyib çıxacaq inşallah. Keçirik Miloki brendinin alətlərini daha yaxından izləməyə. Göstərisi əlcəklərdən biri. Aha. Bu əlcəklərdə kəskiliyə qarşı, yəni birinci level qoruculuğu var. Bəli, birinci level. Aha. Götürəməzsən gördüyünüz kimi iti və bu hətta elə belə rezak deyil, yeri gəlmişkən. Miloki brendinin möhtəşəm bir kəsici alətidir. Bəli, birinci leveldə 2 və 3 də var, hətta əlcəyin 2 və 3-cü levelləri var. Əldə çox az tərəfdir. Əsas məsələdir. Bu işdə, ümumiyyətlə inşaat işində və fərqi yoxdur, özünüz bunu hobbi kimi yanaşırsınız, yoxsa bu işlə məşğulsunuz və sağlamlıq qaydalarına riayət eləyin, əsasən əlcəkdən, maskadan, açıqdan istifadə eləyin və istifadə etdiyiniz aksesuarlar hansı ki əlcəkdir məsəl üçün. Bu əlcəklərin ucuzlusuna getməyin, yəni fikirləşməyin ki, 1 manat, 2 manat siz bunu çirkli yerdə işlədirsiniz. Burada əsas məsələ sizin sağlamlığınızdır. O 1-2 manatı əldə elədiyiniz əlcəklər çox bərbat bir fəsadlara gətirib çıxarda bilər. Ona görə sağlamlığınızı qoruyun. İndi isə keçək alətlərimizə. Burada gördüyünüz kimi sabli bıçaqlarda Amerikada istehsal olunan 3 növü var. Multimaterial, yəni ki, taxta, dəmir və truba. Sırf dəmir üçün və sırf taxta üçün. Bıçaqlar, nejaveka, manici istehsal olunan svebollar. Başqa növ svebollar da var, masaklar. Aha. İki növ. Uglares. Artıq olacaq. 18 volt və 12 volt. Hal-hazırdakı bizdə 12 volt. Kömürsüz Uglares. Fanarlar da var, çox güclüdür. Əsasən şaxtalarda istifadə üçün. Məhsullardan biri. Çünki bu markerlər 10 saniyə ərzində quruyur. Qapaqsız 72 saatə qədər dözümlüyü var. Və demək olar bütöv materialın üstündə istifadə eləmək olar. Mən istifadə eləmişəm. Kamil də həmçinin bunun şahididir. Qələm kimi istənilən yerdə yaz, problemsiz. Hətta su ilə də düz. Çox satılan məhsullardan biri, hansı ki 1000 volta qədər tok keçirtmir və 10.000 volta qədər yoxlanılır.
burada bizdə əsasən 18 volt sistemidir. Bütün alətlər burada gördüyünüz hamısı bir batareyka ilə çalışır. Bu qədər çox maraqlı və balaca bir və həmçinin dekorativ bir belə deyim də aksesuara oxşuyur bu, amma metrədir bildiyiniz kimi. Bizdə əsasən 12 voltlu sistemi, bəlkə M12. Aha. Orada 18 idi, burada 12 idi. Düzdür? Burada 12 voltlu sistemdir. Okey. Buyurun davam edin. Aha. Perforator 18 volt. Antivibrasiya sistemi. Aha, yəni ki, əlinizdə istifadə edərkən vibrasiyanın qarşısını alır, düzdürmü? Sən yeri gəlmişsən ki, amma baxdın. Bu artıq sondur. Yobi brendinin məhsullarını əldə eləməyə gəlmişik. Açığı onlar haqqında bir xeyli araşdırmalar aparmışıq. Düşündüyüm qədər bizim həm işimizə yararlı olacaq, həm də keyfiyyətli məhsul olacaq. Odur ki, biz buradan qalxırıq yenidən üst mərtəbəyə. Üst mərtəbədə Əli bəyin köməkliyi ilə ən düzgün seçimləri eləyəcəyik. Və demeyim, növbəti videolarımızda həmin məhsulların sıfırdan açılışlarını görəcəksiniz və həmçində istifadə qaydalarına danışacaq. Odur ki, gedirik yuxarı mərtəbəyə. Məhsullarımız bu qədər, alış-verişimizi elədik. İlk növbədə Pro Tools komandasına təşəkkür edirik. Bu cür mağazanı düzəltdiyinə görə, bu cür məhsulları, necə deyərlər, gətirdiyinə görə. Bura çox möhtəşəm yerdir. Bura gəlmək lazımdır bir sözlə. Və məkanımızın qonaqları ilə bərabər qarajımıza gedirik. Gedək, unboxing eləyək, görək bizim hansı məhsullarımız gəlib. Və bu barədə sizə məlumat verək. Getdik. Və budur. Məhsullarımızla necə lazımdır qarajımızı doldurmuşuq. Bütün qutuların hər birini ayrı-ayrılıqda açılışını eləyəcəyik. Sizinlə bölüşəcəyik. Və ən maraqlı videolarımızda məhz bu videolar olacaq ki, bir-bir qutularımızı açacaq. İzləmədə qalın. Follow etməyi, səhifəmizə abunə olmağı unutmayın. Həm Instagram, TikTok və YouTube. Bunların üçündə də ayrı-ayrılıqda fərqli kontent görəcəksiniz. Bu qədər. Gələn görüşənə qədər.